Fevralın 21-də Rusiyanın Suriyadakı Himeym hava bazasına Rusiyanın Su-57 qırıcısının 5-ci nəsil nümunələri olan 2 ədəd T-50 təyyarəsi enib. Dialog TV Rusiya mətbuatına istinadən xəbər verir ki, Suriyaya göndərilən T-50 hərbi təyyarələrinin konkret sayı barədə məlumat yoxdur. Xatırladaq ki, bundan əvvəl Suriya mənbələri fevralın 21-də Himeymə Rusiya Hava Kosmik Qüvvələrinə aid 4 ədəd Su-35C qırıcısının Tu-154M sərnişin təyyarəsinin radiolokasiya müşahidə və tuşlama sistemli A-50U təyyarəsi və 4 ədəd Su-25 döyüş təyyarəsinin endiyini xəbər vermişdi.